Zengeleyip baktı dedi. Teymur özü zengelemişti. Aha. Ama o dəqiq vaxt demedi. Dedi ki, buradan çıxan kimi zengeleyeceğim. Yaxşı, onda gözləyəridə. Mən onu orada nə qədər saxlamalıyam? Biraz, 5-10 dəqiqə bəs eləyər. Nədir, qorxursan? Yox, amma həyəcanlanıram. Qorxma, hər şey yaxşı olacaq. Həyəcanlanma, özünə əl al. Mən mütləq ondan görüşməliyəm. Hə? Olmaz ki, xəstəxanadan çıxan kimi onu tutub aparsınlar. Olar, amma gəl biz bu dəfə risk eləyək. O xəstəxanadan nə qədər uzaqda olsa, bir o qədər çox problem olacaq. Mən onu görmək istəmirəm. Bircə dəfə səbr elə, yaxşı? Bu dəfə səbr elə. İnşallah bu son olacaq, oldu? İnşallah ki, sən deyən kimi olar. Narahat Yoxsa olma. Mən 100% dözməyəcəm. Allah qoysa alınar. Məncə bu dəfə alınacaq. Mən bu dəfə alınacağına əminəm. Görərsən. Məncə bu dəfə sonuncu olacaq. Bu dəfə biz o yaramazdan canımızı qurtaracağıq. Oldu? Siz bunu təsəvvür edirsiniz. Sənəm özü mənə zəng eləyib görüşə çağırdı. Yaxşı, yaxşı. Axı sənə zəng eləməyi onu mən tapşırmışdım. Nəhayət ki, sevdiyim qıza qovuşa biləcəm. Başa düşürsünüz? Mənə elə gəlir ki, sən çox tələsirsən. Niyə? Sənin bugün buradan çıxmağına razı deyiləm. Niyə razı deyilsiniz? O qız səni aldadır. Mən olduğunu deyirəm. Səni aldatdığı açıq aydın görünür. O niyə məni aldadıb görüşə çağırmalıdır? Bilmirəm. Dəqiq bilirəm ki, aldadır. Bəsdir. Elə bu dəqiqə gedin, mühafizəçi ilə danışın. Mən buradan çıxmalıyam. Bugün çıxmaq olmaz. Çünki bu təhlükəlidir. Başa düşdün? Siz başa düşmürsünüz. Mən sənəmi görməsəm olmaz. Səndən xahiş eləyirəm. Bunu səni fikirləşdiyimə görə deyirəm. Mənə qulaq asın. Mən bugün buradan mütləq çıxacam. Siz mənə kömək eləməsəz belə, mən buradan çıxacam. Başa düşdünüz? Siz buna əminsiniz? Hə, əlbəttə. O, keçən dəfə də oradan çıxmışdı. Axı, bu ola bilməz. Bu necə ola bilər? Ona həmin o psixoloqu kömək eləyir. Əgər sizin dediyiniz düzdürsə, onda bu hərəkəti həmin qadına baha başa gələcək. Siz hələ hər şeyi bilmirsiniz, qardaş. Teymur o qadının vasitəsi ilə, qaliblə sənəmi hədələməyə davam eləyir. O bunu eləyə bilər. O xəstədən nədir sən gözləmək olar? Qardaş, qulaq asın. Biz bir şey fikirləşmişik. Siz də onun həbs edilməsinin tərəfdarısınız. Axı onun bütün bu əməllərindən sonra azadlıqda gəzməyə ixtiyarı yoxdur. Əgər o psixoloqla bağlı bir tədbir görsək, Teymur həmişəlik o ruhi xəstəxanada qalmalı olacaq. Mən sizi başa düşdüm. Onda gəlin. Vaxt itirmədən birbaşa işə keçək. Düzdür, qardaş. Gəlin gedin. Çox sağ olun.